yanvarın 1-dən etibarən dövlət orqanlarında çalışan, diqqət edin, dövlət orqanlarında çalışan, dövlət qulluqçusu olmayan işçilərin, yəni bu işçilərə kimlər aiddirsə, onları diqqətinizə çatdırıram. Qeydiyyatçı, nəzarətçi, təsərrüfat işçisi, xadimə, dalandar, bağban, gözətçi, ocaqçı, ixtisas dərəcəsi olmayan fəhlələr aylıq vəzifə maaşlarından 3 dəfə artıq alacaqlar. Çünki prezidentin sərəncamı ilə bu kateqoriyadan olan şəxslərin aylıq vəzifə maaşları artırılıb və bu artımın 3 dəfə mükafat formasında il ərzində, bir daha qeyd edeyim, 3 dəfə mükafat formasında və bayram günlərində sizə verəcəklər. Hansı ki, bu kateqoriyadan olan insanlara bir daha qeyd edeyim.